Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində tam mərkəzdə yerləşir. Birlik MTK 7 şirkətinə məxsus 63 kvadratdan ibarət kupçalı bir mənzil təqdim edirəm sizə. Mənzilimizə nə əşya görürsə, bütün əşyalar mənzildə qalacaq. Mənzilimizin giriş hissəsi, giriş qapısı, girişdən sağda belə bir şkaf yığılıb. Burada yuyunma otağı yerləşir. Geniş belə bir yuyunma otağı. Tam əşyalı şəklində satılır. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Mənzilimizin qonaq otağını sizə təqdim etdim. Burada yerləşir yataq otağı. Belə bir geniş yataq otağından ibarətdir. 3 otağa düzəlmə bir mənzildir və tam əşyalı şəklində satılır. Binanın 2 sürətli lifti, liflər sıxma liflərindən ibarətdir bildiyimiz kimi. 24 saat mühafizə xidməti yeraltı dayanacağına qədər var. Burada isə yerləşir mənzilimizin mətbəxi. Hazır bir mənzildir. Dərhal alıb köçüb yaşayacaqsınız. Burada isə 3-cü otağımız yerləşir. Mənzilimizin ilkin qiyməti 128 min manatdan ibarətdir. Gördüyünüz kimi buradan da tam mərkəz, şəhərə gedən marşrutlar buradan hərəkət edir. Tam mərkəzdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.